Gülnaz xanım, Tolik kimi tanıdığımız Tariq Əliyev keçmiş prezident Əbülfəz Yeltibəyi zibil adlandırıb. Sizin buna münasibətiniz necədir? Ümumiyyətlə qeyd edeyim ki, Azərbaycan Respublikasının prezidentləri haqqında qanun var və bu qanuna görə prezidentlər haqqında təhqir və ya digər ifadələr işlətmək olmaz. Hətta onların prezidentlik müddəti bitsə belə. Tolik kim? Mən ümumiyyətlə şov biznesdən biraz uzaq adamam, amma Tolik kim adamların bu cür Azərbaycanın həyatında önəmli rolu olmuş, xalq hərəkatının lideri olmuş və Azərbaycan Respublikasının ilk seçilən prezidenti olmuş Əbülfəz Elçibəy kimi bir şəxsiyyət haqqında belə deməsi, bu onun tərbiyəsizliyini göstərir və Əbülfəz Elçibəyə zibil deyən şəxs öz keçmişinə, gerisinə baxsın, bəlkə elə zibil özüdür. Sizcə bu cür şəxslərə xüsusi bir tapşırıqlar mı var? Yəni, belə deyək, bizim keçmiş ölkə başçılarımızı və digər belə nüfuzlu şəxsləri təhqir etsinlər və ya bu onların içindən gəlir? Xeyr, bu onların içindən gəlir deməzdik. Bu onların xislətidir. Mən sizi inandırıram sizi ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev sabah hakimiyyətdən getsə, Tolik kimlər onun da dalınca bu cür ifadələri işlədəcək. Baxmayaraq ki, İlham Əliyev kimi prezidentlərin, Elçibəy kimi prezidentlərin, Heydər Əliyev kimi prezidentlərin sayəsində Almaniyada sığınacaq istəyən biri bugün Azərbaycanda at oynadır. Heç bir savada təhsil olmayan bir şəxs böyük bir telekanalda böyük bir veriliş aparır, verilişin aparıcısıdır. Yəni, adamlar çox zaman başından o qədər eyfəriyyə qapılırlar ki, görmədikləri günə düşəndə eyfəriyyə qapılırlar, nə dediklərini bilmirlər və Tolik də eyfəriyyə qapılıb nə dediyini bilməyib. Niyə? Əslində, Tolikin yaxşı fikirləri də olur. Məsələn, bir də görürsən ki, heç kimin demədiyi həqiqəti deyir. Amma bu ona imkan verməz ki, Elçibəy kimi bir şəxsiyyəti təhqir edəsin. Nəinki Elçibəy kimi bir şəxsiyyəti? Heydər Əliyevi də, İlham Əliyevi də, Ayaz Mütəllibovu da, Azərbaycan tarixində olmuş digər şəxsiyyətləri də təhqir eləmək olmaz. Ən azından onların hər birinin Azərbaycan Respublikası qarşısında xidmətləri var və onlar bu ölkəni idarə ediblər, bu ölkənin prezidentləri olublar. Və dünyada da belədir ki, gəlmiş-getmiş prezidentlər haqqında heç zaman təhqir edici ifadələrin işlədilməsinə yol verilmir. Tolikə də bunun üçün ya cəzalandırılmalıdır və ya məhkəməyə müraciət edilməlidir. Ən azından bu ara qarışdırmağa xidmət eləyən bir münasibətdir. O yüzdən də mən pisləyirəm Tolik kimi adamların ümumiyyətlə gündəmə gətirilməsini, ümumiyyətlə televiziyalardan, efirlərdən Azərbaycan xalqına nəyisə məsləhət görməsini, danışmasını pisləyirəm. Sizcə səbəb nədir ki, yəni heç bir müzakirə mövzusu olmayan bir mövzudan Tolik çıxıb bu cür danışması? Yəqin ki, gündəmə gəlmək istəyir. Sezon başlayıb, axı, payızda adətən televiziyalar yeni sezona başlayırlar. Yəqin ki, mövzu qıtlığı var. Əbülfəz Elçibəy həmişə deyirdi ki, məni söyənlər, məni söysünlər ki, bilim ki, çörəkləri var. Yəni, məni söyməkdən onların çörəyə çıxırsa, qoy söysünlər. Ruhu şad olsun.